Давай! Qorxaqçılar, sursat. Azad elədiyimiz canavarsa, canavar sol döyüş mövqeyi. 3381 yüksəkliyi 2020-ci ilin 27 sentyabrında bütün cəbhə boyu düşməndən azad edilən ilk yüksəklikdir. Yüksəklik vaxtıyla Sarıqayada yerləşən ən sayılı hərbi hissənin 1-ci taborunun komandiri Şəhid Rahib Babayevin rəhbərliyi ilə 15 nəfərdən ibarət şəxsi heyətli ilə azad edilib. 2018-ci ilin mart ayından bu gördüyünüz ərazidə bizim batalyon taborumuz bu ərazidə yerləşirdi. Sarıqaya Xarabalıq adlanan bu gördüyünüz bu ərazidə yerləşirdi. Yolumuz canavar yüksəkliyinədir. Yol yoldaşlarımızsa bu yüksəkliyin alınmasında qəhrəmanlıq göstərən Emin Yolçiyev və silahdaşlarıdır. Mühəndis istehkam qrupu da bizimlədi. Hal-hazırda bizim qalxdığımız yol bir il yarım olar ki istifadə olunmur. Çox yəni çətin. Sel ola bilər ki, məsələn, yol yuya bilər, qayalıqlar ola bilər və qarşıda bizi minə təhlükəsi gözləyir. Bütün avadanlıqlar hazırda yanımızdadır mı? Bəli, bəli, bütün avadanlıqlar yanımızdadır. Özümüzlə götürmüşük hərçi. Yəni, min axtaran da götürmüşük. Qalmaq, arxalalin, hamısını götürmüşük. Qaya rast gəlib, özə, biz də bu qayanın ötəsindən gələcək inşallah. Bəzən yollarda bizə bu cür qaya parçaları maniə olur. Yüksəkliyə az qalmış düşmənin məhv edilən hərbi texnikasını görürük. Bu texnikalarla düşmən o pozu təkrar əks həmlə edərək ələ keçirmək idi, canlı qüvvə daşırdı bu texnikalarla. Bizim şəxsi heyətin ayıq sahilığı nəticəsində, qəhrəmanlığı nəticəsində gördüyünüz kimi texnikasını məhv edib sıradan çıxartmışıq. Deyəsən, bu sizin əl işinizdir. Bəli, gördüyünüz kimi bu çətin dağ şəraitində düşmənin texnikalarını və canlı qüvvəsini məhv eləmişik. Bu da mənim çoxdankı arzum idi ki, gələm görəm. Sizin sahənizdə əl işimi daha yaxından gördüm. Darmadağın edilən postların texnikaların yanından keçərək düşmənin vaxtı ilə təminat məqsədi ilə çəkdiyi aşırımlı yollarla zirvəyə yaxınlaşırıq. 5 saada yaxın yoldayıq. Ancaq daş, qaya təmizliyə, təmizliyə. Və minal sahəni təhlükəsiz keçmək üçün detektoru işə hazırlayırıq. Hazırda biz bura qədər demək olar ki, tam təhlükəsiz şəraitdə yolumuza davam edə bilmişik. Bəli, bəli. Tam təhlükəsiz şəraitdə yola davam edirik. İstehkamçılarımız tərəfindən təhlükəli ərazi yoxlanıldıqdan sonra əraziyə daxil oluruq. Buradan ətrafı seyr etdikcə, ərazinin nə qədər mühüm strateji əhəmiyyətə malik olduğu daha aydın gözə çarpır. Görünən o zirvə Koroğlu zirvəsidir. Vaxtı ilə bizim ordumuz həmin orada mövqələnib və bu istiqamətdə düşmənlə üz-üzə xidmət aparıb. 2020-ci ilin 27 sentyabrına qədər. Həmin günü necə xatırlayırsınız? Həmin günü qarşıdan düşmən mövqeyindən bu mövqelərlə bizi atəşə tuturdular, atəş açırlar. Biz bu qayalıqlara sığına-sığına biz onların üstünə hərəkət etdik. Düşmən yəni öz təxribatından qalmırdı. Biz gecə gündüz nə 4 dəfə, 5 dəfə gündüz onu kimi basqın. Onları necə darmadağın etdiniz? Biz bura ancaq qumbara atanlarla, ən çox təzyiq qumbara atanlarla təzyiq göstərdik yollara. Pulamyotlardan təzyiq göstərdik. Və avtomat RPK. Minalar sahələri necə keçdiniz? Bəzi minalar var idi, görsənirdi, hansı ki. Həmin minalı ərazini bir kolon şəklində irəliləyərək keçdik bura. Bura çatana kimi bu minalı sahədən biraz istər-istəməz ehtiyat edirdik ki, minaya düşəl hərbi qulluqçularımız. Heç bir mina itkimiz olmadı. Biz bu səngərə daxil olaraq burada yenə mövqələnə düşmənin üzərinə yeridik. Bu uçurumları necə keçdiniz? Sevinç hissi ilə əlbəttə ki, biz 30 illik torpaqlarımızı işğaldan azad etməkdən ötəri canımızdan, qanımızdan keçirdik. Bunu gözə aldıq yəni ki, düşməni bu torpaqlardan çıxartmalıyıq. Canavar yüksəkliyi itki verilmədən azad edilir. Yüksəkliyin müdafiəsi zamanı isə düşmənin artilleriya hücumu nəticəsində tabur komandiri Rahib Babayev və kapitan Rövşən Pənahov şəhadətə ucalır.
kapitan Emin Yolçayev və iki əsgər isə yaralanır. Sentyabrın 30-cu günü ancaq onlar artilleri atəşini, artilleri baskını yerinə yetirməyə çalışdılar. Yəni postu geri qaytarmağa çalışırdılar. Bəli. Ondan da qabaq dəfələrlə bura onların diversiya qrupu sızmağa çalışdı, biz ona yol vermədik. Darmadağın etdiyiniz o düşmən postlarından edilən hücumlar idi. Bəli, o növbəti sağ-sol düşmən mövqələrindən və gördüyünüz texnikalarının onların qrupları gəlirdi. Sızsın postu yenidən qaytarsın, biz ona imkan vermədik əlbəttə. Amma ayın 30-cu günü vurdular oranın minamiyotla. Orada tabor komandirimiz şəhid oldu, bölük komandiri Rahib Babayev. Bəli. Tabur komandiri Rahib Babayev və bölük komandiri kapitan Pənahov Rövşənlə bir yerdə Allah rəhmət eləsin hər ikisinə. İki əsgər və mən ağır yaralandı. Hərbçilərimizin canı, qanı bahasına aldığımız bu postlar artıq öz strateji əhəmiyyətini itirib. Çünki bütün torpaqlarımız azad olunub. İndi digər ərazilər kimi Kəlbəcər də, onun yüksəklikləri də ordumuzun nəzarətindədir. 44 günlük vətən müharibəsinin şərəfli tarixini yaşadıqca qürurlanaraq şəhidlərimizi yad edəcək, eyni zamanda bütün müharibə iştirakçısı olan igidlərimizi unutmayacağıq. Çünki bugün dünyada qalib xalq kimi öyünməyimizə görə Ali Baş Komandanımıza və mərd oğullarımıza borcluyuq. Azad Kəlbəcər. Ruslan Həsənov, Məmməd Bağır Kərimov, ASTV Xəbər.